Zəngəzur Milli Parkı Batabat yaylağında Qərbi Azərbaycana Qayıdış Festival Konqresi öz işinə başlayıb. Festivalda ölkəmizin müxtəlif bölgələrində yaşayan və əslən Qərbi Azərbaycandan olan vətəndaşlar, Qərbi Azərbaycandan olan xarici ölkələrdə yaşayan vətəndaşlar və eləcə də qardaş Türkiyə universitetlərinin heyətləri iştirak edirlər. Festivalın ilk günündə zəfər kompozisiyası təqdim olunub. Əlahiddə Ümumqoşun ordunun Şuşaya dək zəfər yolu keçən qəhrəmanları Şuşaya sancılan və zəfər paradında nümayiş etdirilən zəfər bayrağını meydana gətiriblər. Şəhidlərimizin xatirəsi bir dəqiqəlik sükutla yad edildi. Hərbi orkestr müşayiəti ilə Azərbaycan Respublikasının dövlət himni səsləndirildi. 2023-cü ilin antiterror tədbirlərində əldə etdiyimiz möhtəşəm qələbəyə həsr olunmuş Zəfər marşı ifa olundu. Festival konqresdə Naxçıvan Muxtar Respublikasında Azərbaycan Respublikası Prezidentinin səlahiyyətli nümayəndəsi Fuad Nəcəfli, Elm və Təhsil Naziri Emin Əmrullayev, Naxçıvan Dövlət Universitetinin rektoru Elbrus İsayev, Qərbi Azərbaycan İcması İdarə Heyətinin sədri Əziz Ələkbərli çıxış etdilər. Festivalda Qərbi Azərbaycanda xalqımızın uzun illər ərzində yaratdığı mədəniyyət, mədəni irs, tarixi keçmişimiz təbliğ edilib. Məqsəd odur ki, biz dünyaya öz mesajımızı çatdırırıq ki, yəni Qərbi Azərbaycanlılar həqiqətən də öz doğma, əzəli və əbədi yurt yuvalarından qaçqın düşməklərinə baxmayaraq adət-ənənələrini unutmayıblar. Məhz toy mərasimi vasitəsilə, xalqın sevincli gününü ifadə edən toy mərasimi vasitəsilə biz onlara mesajımızı bildiririk və bu mərasimlərin də mərasimin özünün də böyük mahiyyəti var. İstəyirik ki, adət-ənənəmiz həmişə yaşasın. Həmişə var olsun. Gələcək nəsillərimizə çatdıraq bunu. Onlar da görsünlər ki, bizim mahalımızda həmişə biz bu işlərlə məşğul olmuşuq. An çox qıpığım, qıpığındır, kiçikəndir, belə otlardan bişirilir. Ondan sonra kaf pəncərədir, həmin köməncidir, belə otlarla, belə pəncərələrlə belə kətə bişirilir. Bugünkü burada bu tədbirin keçirilməsini çox gözəl qiymətləndirir, alqışlayırıq. Bu gün arzuluyoruz ki, Allahın köməkliyi ilə möhtərəm prezidentimizə inanıb biz Qərbi Azərbaycana dərhal qayıtmaq arzu edirik. Həmçinin festival konqresdə Qərbi Azərbaycana məxsus folklor nümunələri, kulinariya, musiqi və yallı nömrələri, sərgilər, ədəbi bədii kompozisiyalar təqdim olunub. Azərbaycan torpaqlarımız hələ də işğal altındadır. Çox ümid edirik ki, bu torpaqlarımız da tez bir zamanda qayıdar. Bu Kiriş çətəsidir, Qıpıqan çətəsidir, Gilikcan çətəsidir, Əməm köməci, Şah pəncəri deyirik onlardan, hamısından quzqulaqlı. Dağın bütün gözəl nemətlərindəndir da. Festivalda Qərbi Azərbaycanın 11 mahalını canlandıran çadırlar qurulub. Çadırlarda hər mahala məxsus yeməklər, adət-ənənələrini özündə əks etdirən qədim tarixi əşyalar nümayiş etdirilib. İkinci dəfə Naxçıvana təşkil olunan Qərbi Azərbaycana Qayıdış Festival Konqresində bugün iki Qərbi Azərbaycanlı gəncin toy məclisi təşkil olunub. Məclisdə bir çox adət-ənənəyə uyğun olaraq da mərasimlər keçirilib. Qərbi Azərbaycan əsilli iki gənc Elvin Səyyadovla Fəridə Əliyevanın toy məclisi elə Batabat yaylağında təşkil olunan festivalda keçirilib. Məclisdə Qərbi Azərbaycan adət-ənənələrinə uyğun elçilik, nişan taxma, paltar biçmə, çörək üstü, xına, gəlin köçürmə kimi mərasimlər də keçirilib. Keçirilən toy məclisində dövlət rəsmiləri, ictimaiyyət xadimləri və qonaqlar iştirak ediblər. Bununla yanaşı Batabat yaylağında keçirilən festival konqresdə Qərbi Azərbaycana Qayıdış Olimpiadasının qalibləri də mükafatlandırılıb. Qeyd edək ki, festival konqresinin ikinci günündə yerli və beynəlxalq rəyçilər tərəfindən Qərbi Azərbaycanın tarix, həqiqətlər və faktları, mədəni sərvətləri, dil faktları və toponimikası, ədəbiyyatı və folkloru, elm və təhsili, təbii sərvətləri, həmçinin Qərbi Azərbaycana qayıdışın hüquqi aspektləri mövzusunda konfranslar keçiriləcək. Ceyhun Məmmədov, Əli Xudiyev, Fizə İsmayılova, APA TV.